Kanal Ölçə çox bizə dəstək olduğuna görə biz onlara müraciət edəndə onlar bizim həmişə yanımızda olub. Kanalımıza Ucar rayon sakini şəhid atası Mübariz İsmailov bir müddət öncə müraciət etmişdi və pensiyasının 5 aydır kəsildiyini və ala bilmədiyini bildirmişdi. Artıq bugün Mübariz bəy kanalımıza xoş xəbərlə geri dönüş edib və bildirib ki, kanalımıza müraciət etdikdən sonra onun pensiyasının bərpa olunduğunu və bunun üçün də Kanal 13 komandasına və rəhbərliyinə öz təşəkkürünü bildirir. Ucar sakini İsmail Mübariz şəhid elçinin atası. Mənim 5 aydır pensiyamı kəsmişdilər. Pensiya almadım. Mən müraciət elədim Kanal 13-ə. Onlara onların sayəsində mənim pensiyam bərpa olundu. Onların sayəsində Allah o kanalın heyətinə çox sağ ol deyirəm, minnətdarımı bildirirəm. Allah onlardan razı olsun. Onlar olmasaydı mənim pensiyam bərpa olunmazdı. Bəzi nətər deyirlər. Vətəndaşlardan da razıyam ki, onların da çox köməyi oldu. Allah onlardan da razı olsun. Şükür Allah ki, indi də pensiyamı alıram. Mübariz bəy Kanal 13-ün tək onun deyil, eyni zamanda bütün Ucar sakinlərinin yanında olduğunu və onların problemlərini işıqlandırdığını və köməklik göstərdiyini bildirib. Problemlərimizə çox kömək edirlər. Biz onlara müraciət edəndə onlar bizim həmişə yanımızda olub. Həmişə bizim səsimizə səs veriblər. Onların bütün heyətinə, nədir bu şəhid ailələri, nə qayğısına qaldığını üçün mən onlara çox öz təşəkkürümü bildirirəm. Bir mən yox. Bu Ucar rayonunda bəzi nədir deyil, ailələr var, imkansız ailələr var. Onlar da çətinliyi olanda bu Kanal 13 həmişə onların bizim yanımızda olub. Nə sözümüz, nə problemimiz olubsa bizim problemimizi işıqlandırıblar.